Axşamınız xeyir, efirdə günə baxış proqramıdır. Heydər Əliyev Fondunun təşkilatçılığı ilə Berlində Cümhuriyyətin 100 illiyinə həsr olunmuş elmi konferans, sərgi və qəbul keçirilib. Roma və Londondan sonra Berlində keçirilən bu tədbir Cümhuriyyətin 100 illiyinə həsr olunmuş Avropanın siyasi mərkəzlərində keçirilən 3-cü belə tədbirdir. Xalq Cumhuriyyətinin yaranmasının 100 illiyinə həsr olunan sərginin də açılışı olub. Sərgidə Heydər Əliyev Fondunun icraçı direktoru Anar Ələkbərov, Almaniyadakı səfirimiz Ramin Həsənov, Bundestagın deputatları, Almaniya hökumətinin təmsilçiləri, bu ölkəyə akreditə olunan diplomatik nümayəndəliklərin rəhbərləri, ictimai-siyasi dairələrin nümayəndələri iştirak ediblər. Çıxış edən səfir Ramin Həsənov, Azərbaycan Respublikasının birinci vitse-prezidenti, Heydər Əliyev Fondunun Almaniya ilə mədəniyyət mübadiləsinə önəm verdiyini, bu ölkədə çoxsaylı elm və mədəniyyət tədbirlərinin həyata keçirildiyini vurğulayıb. Səfir deyib ki, vaxtilə Azərbaycan Xalq Cumhuriyyəti qurucularının Azərbaycan xalqının rifah namini həyata keçirmək istədiyi, amma Sovet işğalının imkan vermədiyi ideyalar bugün uğurla yerinə yetirilir. Tədbirdə həmçinin ölkələr arasındakı siyasi münasibətlərə toxunulub. Bildirilib ki, Almaniyanın federal kansleri Angela Merkelin Azərbaycana səfərinin bütün sahələrdə dinamik inkişaf edən əlaqələrin daha da yaxınlaşması üçün yeni imkanlar açır. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə münasibətdə isə Almaniyanın Minsk qrupunun üzvü kimi münaqişənin ədalətli və beynəlxalq hüquqa söykənən həllini dəstəkləyir. Almaniya hökumətinin də bölüşdüyü Dağlıq Qarabağ və ətraf rayonlarının Azərbaycan ərazisi olması faktını işğalçı Ermənistanın qəbul etməli olduğu vurğulanıb. Bundestagın deputatı Almaniya Cənubi Qafqaz Parlament qrupunun sədri Johannes Kars çıxışında bildirib ki, Bundestagdakı Cənubi Qafqaz Parlament qrupunun Azərbaycanla bağlı fəaliyyəti iki prioritetə malikdir. Bunlardan biri ölkələrimiz arasında iqtisadi və mədəni əlaqələrin təşviqi, digər isə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllinə töhfə verməkdir. Johannes Kars sözü gedən münaqişənin hər zaman yenidən alovlana biləcəyini əsas gətirərək onun tezliklə həllinə nail olunmasının zəruriliyini vurğulayıb. Çıxışlardan sonra Azərbaycan Xalq Cumhuriyyətinə həsr oluna sənədli film nümayiş etdirilib. Tədbirdə Elçin Şirinovun, Şəhriyar İmanovun ifasında musiqi proqramı təqdim olunub. Georgetown Universitetinin professoru Rob Supani Ağ Evin Amerika Birləşmiş Ştatları prezidentinin milli təhlükəsizlik üzrə müşaviri John Boltonun Bakıya səfərindən razı qaldığını bildirdi. Azərbaycanın mövqeyindən baxsaq Cənubi Qafqaz, yəni ki Amerikanın xarici siyasətində bu istiqamətdə yenə heç nə dəyişməyəcək, yoxsa nəsə dəyişə bilər bu aralıq seçkilərdən sonra? Dünən gecə dostlarla danışdım bu cənab Boltonun səfəri ilə bağlı və onlar mənə dedilər ki, Ağ Ev çox razı qalıb cənab Boltonun səfəri Azərbaycana. Çox razı qalıb. Azərbaycanın əhəmiyyətini daha çox yaxşı bilir enerji baxımından. Eyni zamanda istəyir ki, bu Qarabağ məsələsi ilə daha çox diqqətlə baxsın. Hesab edir ki, Qarabağ həlli regiona böyük kömək olacaq və eyni zamanda İran məsələsini də danışıb və qaldırıb. Mən hesab edirəm ki, seçkilərdə, dünənki seçkilərdə bu ümumi siyasət Azərbaycana qarşı dəyişməyəcək. Yəni, əvvəlki vəziyyət qalacaq, amma John Boltonun səfərindən sonra Qarabağ istiqamətində aktivlik, fəallıq arta bilər. Beləmi? 100%. Mən hesab edirəm ki, cənab Boltonun səfərindən sonra biz daha çox fəaliyyət görə bilərik Azərbaycan-Amerika münasibətləri. Amma eyni zamanda gərək diqqətlə də baxaq, çünki Kongres demokratların əlindədir və ola bilər o nümayəndələr ki, erməni pərəstdilər, erməni lobi ilə işləyirlər, xüsusən demokratlar, onlar əngəl atsınlar. O imkan var, amma ki, Amerikanın sistemində prezident xarici işi təyin eləyir, yerinə yetirir. Və mən hesab edirəm ki, Azərbaycan-Amerika münasibətləri daha genişləndirəcək. Təşəkkür edirəm sizə. Çox sağ olun. Çox sağ olun sizdən. Minnətdaram. Xatırladıram ki, bizimlə Vaşinqtonla bağlantıda suallarımıza cavab verən Georgetown Universitetinin professoru Zöhrab Sübhani idi.
Azərbaycan Çinlə iqtisadi əlaqələrini gücləndirmək istiqamətində fəallığını artırır. Çinin hazırda dünyanın böyük bazarlarından olduğunu və sürətlə inkişaf etdiyini nəzərə alaraq Azərbaycan məhsullarının bu bazara ixracı və kəmər yol layihəsi çərçivəsində, bu Çinin layihəsidir, çərçivəsində Çindən Avropaya və əksinə malların daşınmasında Azərbaycanın tranzit dəhlizindən istifadə edilməsi üzərində iş aparılır. Hazırda Azərbaycan-Çin Ticarət İqtisadi Əməkdaşlıq Komissiyasının həmsədri Azərbaycanın İqtisadiyyat Naziri Şahin Mustafayev Çində görüşlər keçirir. Məlumatlardan görünür ki, iki istiqamətdə danışıqlar aparılır və iş görülür. Daha doğrusu, üç istiqamətdir. Məsələn, Çində daha bir Azərbaycan şərəb zavodu açıldı. Bu artıq sadəcə ikinci şərəb evidir. Yəni, Çində Azərbaycan məhsullarının satışı şəbəkəsi yaradılır. Artıq Çindəki DIG satış mərkəzində Azərbaycan məhsullarının pavilyonu açıldı. Noyabrın 7-sindən isə başqa bir iri satış mərkəzində məhsul satışı artıq başlandı. İkinci istiqamət Transxəzər Beynəlxalq Nəqliyyat Dəhlizi ilə yük daşımalarıdır. Bu istiqamətdə işi gücləndirmək üçün Azərbaycan tərəfi Bakıda Transxəzər Beynəlxalq Nəqliyyat Dəhlizinin təşviqi ilə bağlı Çin, Qazaxıstan, Türkiyə və Gürcüstanın iştirakı ilə görüş keçirilməsini təklif edib. Üçüncü istiqamət Çin şirkətlərindən Azərbaycana investisiya yatırmalardır. Azərbaycanda 100-ə qədər hazırda Çin şirkəti işləyir. Onların arasında KNIK xüsusilə fərqlənir. Odur ki, Şahin Mustafayev Azərbaycanın KNIK-lə əməkdaşlığın genişləndirilməsində maraqlı olduğunu bildirib. KNIK-in vitse-prezidenti Cheng Chengqun də bildirib ki, onlar Azərbaycandakı işlərindən məmnundular və KNIK-in Azərbaycanda avtomobil şinlərinin istehsalı sahəsində KNIK avtomobil şinləri istehsalı sahəsində əməkdaşlıqda maraqlıdır. İndi studiyada qonağımız İqtisad elmləri doktoru professor Elşad Məmmədovdur. Elşad müəllim, xoş gəlmisiniz. Təşəkkür edirəm. Elşad müəllim, Çin istiqamətində Azərbaycanın iqtisadi fəallığının son dövrlərdə aktivləşməsini necə qiymətləndirirsiniz? Və bu bizə sizcə hansı segmentlərdə nə verə bilər? Əslində, bu çox maraqlı mövzudur və mən hesab edirəm ki, Azərbaycanın xarici iqtisadi siyasətində Çin amilinin rolunun artırılması, bunun çox ciddi iqtisadi və texnoloji əsasları var və dünya iqtisadiyyatında son aylarda və mən deyərdim son illərdə baş verən proseslərin də burada çox dərin effektin biz şahidi oluruq və bu effekt onunla izah olunur ki, əslində dünya iqtisadiyyatında ciddi şəkildə iqtisadi inkişaf mərkəzinin qərbdən şərqə doğru irəliləməsinin biz şahidi oluruq və faktiki olaraq biz dünya iqtisadiyyatında yeni texnoloji quruluşun və həmin o yeni texnoloji quruluşun mərkəz lider dövlətinin formalaşmasının şahidi oluruq. Bu mərkəz də məskin ətrafında cəmləşməkdədir. Bunu həm obyektiv makroiqtisadi göstəricilər deməyə əsas verir. Son 30 il ərzində Çin ümumidaxili məhsulu 11 dəfədən artıq artmışdır. Bu artım, yəni əslində dünya iqtisadiyyatında unikal bir rəqəmlərdir və nəzərə almaq lazımdır ki, bu artım hər hansı bir xam mal ixracı və yaxud xam mal istehsalının artımı ilə dünya bazarlarındakı konyunktur amillərlə bağlı deyil. Bu, yüksək texnoloji tutumlu istehsal prosesinin faktiki olaraq Çində mərkəz tapması və formalaşması və ən iri investorlarında, xarici investorlarında məhz istehsal meydançası kimi Çini görməyindən irəli gələn məsələlərdir və nəzərə almaq lazımdır ki, bir çox ekspertlər təəssüf ki, Çin iqtisadi möcüzəsinin səbəbini əmək resurslarının çoxluğunda, ucuz işçi qüvvəsində görür. Amma biz struktur iqtisadi təhlil aparsaq, görərik ki, Çin möcüzəsinin, Çin iqtisadi möcüzəsinin əsası innovasiya tutumlu, yüksək texnoloji tutumlu, yüksək emal dərinliyinə malik olan istehsal prosesinin formalaşmasındadır. Bunun da əsası sözsüz ki, Çin dövlətində makroiqtisadi siyasətin idarə edilməsində, strateji planlaşdırmanın və bütün iqtisadi proseslərin həm makro, həm mikroiqtisadi səviyyədə başlıca məqsədə, yəni qabaqlayıcı iqtisadi artıma xidmət etməsindən keçir. Ona görə də bu proseslərə bir qədər bəsit yanaşmaq, mən hesab edirəm ki, qətiyyən olmaz. Çinin bugünkü gün dünyada aparıcı
yüksək texnoloji ixracatçı kimi çıxış etməsi ilə bizə onu deməyə əsas verir ki, bugün Çinin ixracında 25%-dən artıq, bu çox ciddi rəqəmdir, yüksək texnoloji tutumlu məhsullara aiddir. Yəni, faktiki olaraq, bugün Çində biz hər hansı bir ucuz işçi qüvvə hesabına istehsalın ekstensiv yol artımından deyil, innovasiyaların tətbiqi nöqteyi nəzərindən, elmi-texniki tərəqqiyə söykənən bir iqtisadi sistemin formalaşması və həm dövlət sektorunun, həm özəl sektorunun bir şəkildə, sinxronlaşmış şəkildə bir makroiqtisadi modelin qurulmasından biz şahid oluruq və bu model də öz dayanıqlığını, öz uğurunu çox mürəkkəb rəqabət mühitində göstərmişdir. Çin iqtisadiyyatında son 30 ilə biz nəzər salsaq, iqtisadi artım templəri 6%-dən aşağı düşmür. Dünya iqtisadiyyatında 3,5% rəqəmlər olduğu halda biz artıq görürük ki, ən azından 2 dəfəyə yaxın qabaqlayıcı iqtisadi artım gedir və nəzərə alsaq 1991-ci ildə Çinin ÜDM, ümumi daxili məhsulu Rusiyanın, o vaxtki Rusiyanın, Rusiya Sovet Sosialist Federativ Respublikasının ÜDM-dən, ümumi daxili məhsulundan da bir qədər az idi. Amma bugünkü gün təxminən 10 dəfə Çin ÜDM-də Rusiyanı qabaqlayır. İllik 6,5% gözlənilir. Son kvartalda 6,4% bəli, olur. Bəli, son aylarda, son illərdə bu Amerika Birləşmiş Ştatları ilə ticarət müharibələrinin sözsüz ki, Çin iqtisadiyyatına da təsiri var. Amma elə orada da nəzər salsaq, bu da çox mühüm segmentdir. Biz gördük ki, o ticarət müharibələrində də Çin iqtisadiyyatı öz dayanıqlığını göstərdi. Azərbaycan-Çin iqtisadi əməkdaşlığında siz potensialı daha çox nədə görürsünüz? Məsələn, təbii ki, Çindən Avropaya, Avropadan Çinə böyük mal axını var və bizim bu axının böyük bir hissəsini Xəzər vasitəsilə, yəni ki, Bakı vasitəsilə və Bakı-Tbilisi-Qaş dəmir yolu vasitəsilə yönətməyimizlə bağlı potensialımız nə qədərdir? Coğrafi, siyasi, iqtisadi? Azərbaycanla Çin iqtisadi əməkdaşlıq nöqteyi nəzərindən mən hesab edirəm ki, bir sıra prioritet istiqamətlər var. O prioritet istiqamətlərin ən birincisi Çinin çox uğurlu şəkildə xarici investisiya siyasətinin olmasındadır və bu xarici investisiya siyasətinin uğurunun əslində əsas açarı Çinin digər iri güc mərkəzlərindən fərqli olaraq xarici investisiya siyasətinin həyata keçirilməsində çox mütərəqqi yanaşmalara getməsidir. Yəni Çin, biz bilirik ki, bugün ən iri dünya miqyasında bir mega layihənin faktiki olaraq təşəbbüskarı kimi çıxış edir. Bu bir kəmər, bir yol. Və biz burada artıq görürük ki, Çin tərəfindən, bu Çin dövlətinin aidiyyəti qurumlarının proqram sənədlərində də öz əksini tapır əslində. Çin dövlətinin xarici investisiya siyasətində ölkələrin daxili siyasətinə qarışmamaq, ölkələrin həyata keçirdiyi daxili həm iqtisadi, həm ümumiyyətlə siyasətinin formalaşması ilə bağlı bütün məsələlərə hörmətlə yanaşmaq və birgə investisiya layihələrinin innovasiya tutumlu, qabaqlayıcı, bugünkü gün dünya iqtisadiyyatının prioritet istiqamətlərini təşkil edən texnoloji quruluşa aid olan sahələrə birgə investisiyaların həyata keçirməsi və çox məqbul şərtlərlə bu investisiyaların kreditləşməsi. Çin iqtisadiyyatında, Çin iqtisadiyyatının uğur modelinin əsas açarlarından biri də yumuşaq pul kredit siyasəti və investisiya tutumlu makroiqtisadi siyasətin həyata keçirilməsidir. Çin dövlətində hər hansı bir səviyyədə hər bir rəhbər şəxsin, yəni biz bildik ki, Çində plan iqtisadiyyatı qüvvədədir, orada strateji və indikativ planlaşma tətbiq olunmaqdadır. Ən başlıca göstərici, ən başlıca hesabat göstəricisi investisiyanın nə qədər artımıdır hesabat dövründə. Yəni investisiya artımı Çin iqtisadi möcüzəsinin əslində başlıca açarıdır və bugün artıq Çin iqtisadiyyatında məşğulluqla bağlı problemlər həll olunduqdan sonra aktiv şəkildə Çin xarici iqtisadiyyatda ekspansiv siyasət həyata keçirir və investisiyaların tədricən xarici bazarlara xarici... Amerikadan sonra dünyada ikincidir. Bəli, artıq dinamikada investisiya ixracına bəli, görə. Bəli, investisiya ixracatı nöqteyi nəzərindən dinamikada isə hətta Amerikanı qabaqlayır. Yəni artım dinamikası üzrə və biz bugün görürük ki, çox iri layihələr Rusiya
da Çin reallaşdırır. Qərb kreditorlarının, qərb investorlarının Rusiya bazarından, Rusiya istehsal proseslərinin çəkinməsi burada da Çinə ciddi şəkildə rəqabət üstünlüklərini verdi və Çin dövləti çox uğurla bu rəqabət üstünlüklərindən istifadə etdi. Və biz artıq görürük ki, tədricən bu ekspansiv xarici iqtisadi siyasət, bu investisiya siyasəti bizim bölgəyə yaxınlaşmaqdadır. Həm Gürcüstanda Çinin çox ciddi investisiya layihələri var və artıq biz Azərbaycanda da bu prosesləri görürük. Yəni birinci istiqamət Çinin uğurlu xarici investisiya siyasətidir. Digər istiqamət yəni bu investisiyalar həm də qoyulan ölkə üçün sözsüz ki bilirsiniz, Azərbaycan iqtisadiyyatında bugün biz görürük ki, investisiyaların artımı prosesini biz müşahidə edirik. Amma nəzər almaq lazımdır ki, bu investisiyaların böyük hissəsi dövlət investisiyalardır. Dövlət iri layihələr reallaşdırdı. O ki, qaldı xarici investisiyalara. Xarici investisiyaların əsas istiqaməti neft sektoru kimi götürüldü, neft-qaz sektoru. Bunun da əslində mənası var idi, çünki Azərbaycan neft strategiyası üzərindən öz iqtisadiyyatının multiplikativ şəkildə inkişafını nəzərdə tuturdu. Amma indi iqtisadiyyatın şaxələndirilməsi məsələsi prioritet istiqamət kimi ölkə başçısı tərəfindən götürülüb və bu nöqteyi nəzərdən də sözsüz ki, qeyri-neft sektoruna xarici investisiyaların təşviqi məsələsi ən önəmli məsələlərdəndir ki, burada da Çin, mən hesab edirəm ki, sözsüz rəqabət üstünlüklərinə malik. Həm də Amerikanın burada enerji sektorunda investisiyaları var, Avropanın var, Avropa burada Bəli. Maraqlıdır, iqtisadi maraqları var, Bəli. Rusiyanın da Rusiyanın maraqları təmin olunur. İndi Çinin də maraqlarının genişləndirilməsi Bəli. Daha yaxşı balans yaradardı. Həm bu xarici siyasətin ümumilikdə balanslaşdırması nöqteyi nəzərindən, həm xarici ticarətdə balansın formalaşması nöqteyi nəzərindən və həm də biz nəzər almalıyıq ki, müasir iqtisadiyyatda ekvivalent xarici ticarətin təmin olunması üçün ixracatda sözsüz ki, yüksək texnoloji tutumun artımına ehtiyac var. Emal dərinliyinin artımına ehtiyac var. Bu nöqteyi nəzərdən də Çin investisiyaları Azərbaycan iqtisadiyyatı üçün xarici investisiyalar baxımından mən hesab edirəm ki, əvəzsizdir. Həm sərfəlidir, siyasi yükü yoxdur Bəli. İnvestisiyaların. Siyasi yükü yoxdur. Siyasi yükü yoxdur, onlar siyasətə və hərbə qarışmırlar. Bəli. Və ikincisi də texnoloji baxımından kifayət qədər yeni know-how gətirə bilərlər. Bəli. Mən deyərdim ki, bu Azərbaycanda qeyri-neft sektoruna xarici investisiyaların cəlb olunması baxımından ən optimal bir açar yoldur. Çünki Çin investorlarının, dünya təcrübəsi də bunu göstərir ki, Çin investorlarının həyata keçirdiyi investisiya layihələrinin tam əksəriyyəti uğurlu layihələr kimi dəyərləndirilir və artıq bu investisiyaların xarici ticarətdə ekvivalentliyin təmin olmasına xidmət etməyinin biz şahid oluruq. Bu nəqliyyat dəhlizi Bəli. Məsələsində Azərbaycandan keçən nəqliyyat dəhlizinin başqa alternativlərini, rəqiblərini görürsünüzmü Çin üçün? Elə mən o məsələyə toxunacaqdım. İkinci istiqamət, sözsüz ki, iqtisadi əməkdaşlıq nöqteyi nəzərdən Azərbaycanla Çin arasında yəni perspektivli istiqamət kimi sözsüz ki, bu nəqliyyat layihələri, logistik xidmətlər və burada biz artıq Azərbaycanın nəqliyyat siyasətində və Azərbaycanın böyük bir tranzit hub mərkəzinə çevrilməsi siyasətinin uğurunun biz təntənəsinin əslində şahidi oluruq və Bakı-Tbilisi-Qars böyük İpək yolunun faktiki olaraq biz bu Bakı-Tbilisi-Qars layihəsində məntiqi davamını görürük və burada ən maraqlı məqamlardan birini əslində siz toxundunuz. Azərbaycanın iştirak etdiyi transmilli nəqliyyat layihələrinin rəqabət üstünlükləri nədən ibarətdir ki, bu cür iri investor bugünkü gün dünya iqtisadiyyatında dinamikaya görə ən iri investor dövlət Azərbaycan layihəsinə, Azərbaycanın iştirak etdiyi, təşəbbüskar olduğu layihəyə üstünlüyü nəyə görə verməlidir? Yəni, Azərbaycan layihəsinin rəqabət üstünlüyü nədir? Azərbaycan layihəsinin bir çox əslində rəqabət üstünlükləri var. Bunun ən başlıcası da rentabelliklə bağlı. Yolun qısa olması. Yolun qısa olması. Yol keçən dövlətlərdə stabilliyin təmin olunması və digər tərəfdən də mən bilirəm ki, artıq Azərbaycan hökumətində çox ciddi şəkildə yumşaq tarif siyasətinin nəqliyyat daşınmalarına görə yumşaq tarif siyasətinin tətbiq olunması məsələləri gündəlikdədir və mən hesab edirəm ki, əgər bu
tarif siyasəti ilə bağlı problemlər tədricən öz həllini taparsa, faktiki olaraq biz Azərbaycan layihəsinin şərq-qərb magistralları üzrə faktiki olaraq ciddi rəqabət üstünlüklərinə malik olan bir layihə kimi mövqeləşdirməsinin şahidi olacaq və bu baxımdan da Çin investorlarının və Çinlə Avropa arasında, yəni Çin böyük istehsal meydançasıdır, Avropa isə satış bazarlardır. Avropa Birliyi faktiki olaraq Çin üçün ən məqsədli satış bazarları və strateji hədəf bazarları, strateji hədəf bazarları kimi götürülür və bu baxımdan da məhz trans milli nəqliyyat layihələri hansılarda ki, Azərbaycan aktiv şəkildə iştirak etdi, bizim ölkəyə tranzit yük daşımaları nöqteyi nəzərindən çox ciddi rəqabət üstünlükləri verir. Təbii üstünlüklər var dediniz, yəni ki, həm yol qısadır bir, ikincisi təhlükəsizlik təmin olunub və daha bir təbii məqam, yəni ki, bu dəhlizdə iqlim yumşaqdır. Yəni ki, çox soyuq deyil, qış uzun müddətdə olmur, yəni ki, iqlim yumşaqdır. Amma tariflərlə bağlı bizim Nazir Şahin Mustafayev artıq Pekində görüş zamanı təklif edib Qazaxıstan, Çin, Azərbaycan, Gürcistan və Türkiyənin birgə bir görüş keçirmələrini Bakıda. Yəqin ki, burada tarif məsələləri də mütləq şəkildə. Ona görə ki, tarif məsələsini bir dövlət təkəllə eləyə bilməz. Bir dövlət həll edə bilməz, amma mən bir məqama da toxunmaq istəyirəm ki, artıq Qazaxıstan və Gürcüstan rəsmiləri də çox yumşaq tariflərə getməyə hazır olduqları barədə ciddi bəyanatlar vermişlər və mən hesab edirəm ki, Azərbaycan ümumiyyətlə bu layihənin əsas təşəbbüskarı kimi sözsüz ki, tarif siyasətində yumşalmaya gedəcək. Və biz bu sərfəlidir. Və biz burada yəni çox ciddi şəkildə illik həcmdə bu 1 milyard Amerika Birləşmiş Ştatları dollarına qədər tranzit yük daşımalarının Azərbaycan büdcəsi üçün, Azərbaycan dövləti üçün bir mənfəət bazasının və qeyri-neft sektoru baxımından bu sahə əslində tranzit yük daşımaları, nəqliyyat sahəsi bugünkü üçün aqrar sektora alternativ ola biləcək qədər bir perspektivli sahədir. Ona görə də burada tarif siyasətində çevikliyə getmək lazımdır və mən inanıram ki, biz artıq bu istiqamətdə yaxın müddətli perspektivdə çox mühüm qərarların şahidi olacağıq. Həm də Çin kənd təsərrüfat məhsulları üçün bir bazardır Azərbaycanın. Bəli. Bizim də buna ehtiyacımız var. Bu da əslində çox maraqlı məqamdır, İbrahim müəllim. Yəni, bizim qeyri-neft sektorunun inkişafı baxımından və aqrar sektorunun inkişafı baxımından sözsüz ki, indiyə kimi ən perspektivli və ən əlverişli bazar şimal bazarı kimi qəbul olmaqda idi və qəbul olmaqdadır. Çünki qeyri-neft sektorunun ixracına biz baxsaq, Rusiya çox böyük fərqlə liderliyə edir. Amma burada biz artıq Çin bazarının perspektivlərini görürük və bu perspektivləri əslində həm də niyə görə daha qabarıq şəkildə görürük? Çinlə Amerika Birləşmiş Ştatları arasında aparılan xarici ticarət müharibələrinin və bu problemli vəziyyətin Rusiya kənd təsərrüfatı sektoru üçün nə qədər mənfəət verdiyinin bir şahidi olduq. Və faktiki olaraq Çin ən böyük bazarlardan biridir dünyada. İstehlak bazarı nöqteyi nəzərindən və digər tərəfdən tədricən Çinin uğurlu iqtisadi siyasəti nəticəsində ödəniş qabiliyyətli bazardır. Yəni, biz artıq Çində bugünkü gün həm əmək haqqının, həm ümumiyyətlə əhalinin gəlirlərin sürətlə artması alıcılıq qabiliyyətinin yüksəldiyi. Ona görə də Çin indidən girmək lazımdır. Bəli, Çin çox güclü perspektivə malik olan alıcılıq qabiliyyətinə perspektivdə daha da çox malik olacaq bir dövlətdir və əhali baxımından da, istehlakçı həcmi baxımından da bu bazarlara girmək son dərəcədə məqsəd yönlü görünür və bir amilə də mən toxunmaq istəyirəm ki, burada biz artıq Çinə xam mal şəklində kənd təsərrüfatı məhsullarının deyil, müasir biotexnologiyaların, yüksək texnologiyaların tətbiqi nöqteyi nəzərindən biz uğurlara nail ola bilsək, faktiki olaraq biz Çinə yüksək emal dərinliyinə malik olan yüksək texnoloji kənd təsərrüfatı məhsullarının ixracına nail ola bilərik ki, məncə bu çox perspektivli istiqamətdir. Çox sağ olun. Təşəkkür edirəm studiyamıza gəldiyinizə görə. Xatırladıram ki, studiyamızın qonağı İqtisad Elmləri doktoru professor Elşad Məmmədovdur. Biz onunla Azərbaycan və Çin arasında iqtisadi münasibətlərin potensialı və strategiyası haqqında danışırdıq.
Ağ evdə keçirilən mətbuat konfransındakı sual-cavab mərhələsində CNN-in müxbiri Jim Acosta prezident Donald Trump'a verdiyi sualın cavabını gözləmədən onunla söz güləşdirməyə başlayıb. Acosta hər sözə, hər ifadəyə replika verməklə prezidentin cavablandırmasına imkan vermir və nəticədə mətbuat konfransının sual-cavab mərhələsi diskussiya, daha doğrusu değişme, söz güləşdirmə meydanına çevrilir. CNN-in müxbiri mikrofonu ondan almaq istəyən Ağ evin qadın əməkdaşının qoluna vuraraq ona təzyiq göstərir. Eyni zamanda mətbuat konfransına gəlmiş başqa jurnalistlərin də suallarına imkan vermir. Jurnalistin Trump'la mübahisə etdiyi mövzu miqrantlar haqqındadır. Jurnalist deyir ki, Trump miqrantların Amerikanı istila edəcəklərini deyib və qəsb etmək pis sözdür. Əgər onlar Amerika sərhədlərindən çox uzaqdadırlarsa, necə qəsb eləyə bilərlər? Yaxud Acosta deyir ki, hakimiyyətin miqrantlarla bağlı yerləşdirdiyi reklam çarxında rasizm elementləri var. Trump buna da etiraz edir və dəqiqləşdirmə aparır və s. və deyir ki, bu işləri görmək onun vəzifə borcudur. Yəni, xüsusi emosionallığa səbəb ola biləcək bir mühit olmadığı halda prezidentə hücum davam edir. CNN əməkdaşının sonuncu değişməsi isə heç bir əndaziyə sığmır. Məsələn, Jim Acosta qadın əməkdaşın əlini itəliyir və sual verməyə davam edərək deyir. Cənab prezident, Rusiya işi üzrə istintaqın gedişindən narahatsınızmı? Donald Trump cavab verir. Mən heç nədən narahat deyiləm. Çünki bu bir yalandır. Jim Acosta etiraz edir. Yox, siz narahatsınız. Burada artıq sözə ehtiyac qalmır. Trump da ona belə davranmaq olmaz deyir. Thank you, Mr. President. I wanted to challenge you on one of the statements that you made in the tail end of the campaign in the midterms. That this caravan was an invasion. As you know, Mr. President, I consider it to be an invasion. As you know, Mr. President, the caravan was not an invasion. It's a group of migrants moving up from Central America towards the border with the U.S. Thank you for telling me that. I appreciate it. Why did you characterize it as such? Because I consider it an invasion. You and I have a difference of opinion. But do you think that you demonized immigrants in this election to try to keep them? I want them to come into the country, but they have to come in legally. You know, they have to come in, Jim, through a process. I want it to be a process, and I want people to come in, and we need the people. You know why we need the people, don't you? Because we have hundreds of companies moving in. We need the people. Right. But your campaign had an ad showing migrants climbing over walls and so on. Well, that's true. But they weren't actors. They're not going to be doing that. They weren't actors. Well, no, it's true. Do you think they were actors? They weren't actors. They didn't come from Hollywood. Right. These were people. This was an actual, you know, it happened a few days ago. And they're hundreds of miles away, though. They're hundreds and hundreds of miles away. That's not an invasion. I think you should let me run the country. You run CNN. All right. And if you did it well, your ratings would be much better. If I may ask one other question, Mr. President, are you worried? That's enough. That's enough. Mr. President, that's enough. I was going to ask one of the other folks. That's enough. Pardon me, ma'am. Mr. President, I had one other question, if I may ask, on the Russia investigation. Are you concerned that I'm not concerned about anything with the Russian investigation because it's a hoax. That's enough. Put down the mic. Mr. President, are you worried about indictments coming down in this investigation? Mr. President. I'll tell you what, CNN should be ashamed of itself having you working for them. You are a rude, terrible person. You shouldn't be working for CNN. Go ahead. I think that's unfair. You're a very rude person. The way you treat Sarah Huckabee is horrible. And the way you treat other people are horrible. You shouldn't treat people that way. Go ahead. In Jim's defense, I've traveled with him and watched him. He's a diligent reporter who busts. Well, I'm not a big fan of yours either. So I understand. To be honest. So let me ask you a question, if I can. You repeatedly said you aren't the best, Mr. President. You repeatedly over the course. Okay, just sit down, please. Well, when you report fake news, which CNN does a lot,
you are the enemy of the people. Go ahead. Mr. President, over the course of the last several days of the campaign, sir, at the end of the campaign, you repeatedly said that Americans need to fear Democrats. Təbiidir ki, mətbuat konfransının funksiyası oraya toplaşan jurnalistlərin hər biri ilə bu qədər mübahisə etmək, değişmək deyil. Hər kəs hazırladığı bir ya iki sualı ünvanlayıb cavab alır və növbəti iştirakçılar sual ünvanlayırlar. Değişmə yaratmaq isə artıq prosesi pozmaq deməkdir. Ancaq bu səhnədən çıxan ən mühüm nəticə nədən ibarətdir? CNN və başqaları da Azərbaycan haqqında da hərdən siyasi reportajlar hazırlayırlar. Bu səhnə və son 2 ildə Trump CNN qarşı durması göstərir ki, CNN və başqaları da heç də iddia olunduğu kimi tərəfsiz informasiya siyasəti yürütmür. İndiki halda CNN-in konkret maraqlarını ifadə etdiyi partiya var, bu Demokratlar Partiyasıdır və müdafiə etdiyi konkret siyasi maraqlar var. Odur ki, xarici kütləvi informasiya vasitələrinin şərh və reportajlarına baxar və qiymətləndirərkən mütləq onları bu maraqlar kontekstində dəyərləndirmək lazımdır. Bu, kimə sərfəlidir? Sualı çox kilidlərə açar ola bilir. İngiltərədəki Survation sorğu şirkətinin apardığı araşdırma nəticəsində belə nəticəyə gəlinib ki, İngiltərə əhalisi Brexitə münasibətini dəyişib. 20 min adam arasında keçirilmiş sorğunun nəticələrinə görə rəy soruşulanların 54% İngiltərənin Avropa İttifaqında qalmasının, 46% isə çıxmağın tərəfdarı olduğunu bildirib. Xatırladaq ki, 2016-cı ildə keçirilmiş referendumda 52% Britaniyalı Avropa İttifaqından çıxmağın, 48% isə qalmağın lehinə səs vermişdilər. Çox güman ki, bu nəticələr yeni referendum keçirmək tərəfdarlarını ruhlandıracaq. Brexit əleyhdarları Theresa May'in yeni planla Brüsseldən qayıtmasından sonra yeni səs vermə istəyəcəklər. Keçmiş başnazır Tony Blair də Theresa May'in planını rədd etməyə çağırıb. Bir qrup deputat və iş adamları da yeni referendum keçirməyə çağırıblar. Onlar iddia edirlər ki, əhali 2016-cı ildə nəyə səs verdiyini tam anlamayıb. Bu arada 165 il Fransanın tərkibində olan New Caledonia adaları müstəqillik referendumu keçirdilər və əhalinin 54% müstəqilliyin əleyhinə səs verdi. Avropada vaxtaşırı belə cəhdlər olsa da, sonunda iqtisadi maraqlar, yəni sağlam düşüncə qalib gəlir. Məsələn, bir neçə il əvvəl Şotlandiyada keçirilmiş referendumda əhali iqtisadi inkişaflarının və sosial rifahlarının yüksək olması, ayrıldıqda isə bundan məhrum olacaqları səbəbindən müstəqilliyin əleyhinə səs verdilər. İndi də New Caledonia separatizmə yox dedi. Ona görə ki, birlikdə yaşamaq iqtisadi və təhlükəsizlik baxımından daha güvənlidir. Ancaq New Caledonia 2 ildən sonra yeni referendum keçirilə biləcəyini bildirir. Beləliklə, dünya hər hansı siyasi qərar verməzdən əvvəl onun iqtisadi nəticələri haqda düşünür. Bu, bir siyasi düşüncə standartı, düşüncə qəlibidir. Belə, bugünlük bu qədər. Sağ olun, növbəti görüşədək.